Allah'ın salamı olsun üzerinize. Dostlar, necəsiniz? Sizi Gəncə İmamzadəsindən Şiyələrin 5-ci imamı Hazreti İmam Məhəmməd Baqir əleyhissalamın övladı Şahzadə İbrahim əleyhissalamın ziyarətgahından salamlayırıq. Az öncə videoda vurguladıq ki, ziyarətgaha daxil olduqda, hərəmə daxil olduqda ilk duamız Ali qürur yerimiz olan, baş tacımız olan şəhidlərimiz üçün olacaq. İlk duamız 1-ci Qarabağ, 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş vətən övladlarımızın və bu günlərdə ki şəhidlərimiz var, yenicə şəhid olublar. Onların adından, bütün şəhidlərimizin adından. Həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ başda da Hazreti İmam Hüseyin əleyhissalam olmaqla dua edirik. Allah bütün cəmi şəhidlərimizin ruhunu şad eləsin. Hazreti İmam Hüseyin əleyhissalamla onları məşhur eləsin. Amin. Şəhidlərimiz bizim qürur yerimizdə, baş tacımızda. Biz onlara borcluyuq. Onlar sayəsində bu torpaqda rahat gəzirik, rahat dolanırıq. Onlar öz şirin canlarından keçərək biz bu torpaqda rahat gəzək, dolanaq, firavan yaşayaq. Onlar öz şirin canlarından keçdilər. Cəmi 1-ci Qarabağ, 2-ci Qarabağ. Bütün şəhidlərimizin ruhları şad olsun. Ailələrinin qarşısında baş əyirik. Nə qədər çətin olsam, nə qədər də ağır olsa, Allah bütün cəmi şəhidlərimizi qəni-qəni rəhmət eləsin. Zəfər Allahın, zəfər Azərbaycan ordusunun olsun. Əskər balalarımızla dua edirik. Əskərlikdə olan bütün Azərbaycan əskərlərini Uca Rəbbim qorusun, zalimin gülləsindən. İnşallah səhər salamatla gediblər, səhər salamatla da öz evlərinə, işiklərinə qayıtsınlar. Allah cəmi bütün əskər balalarımızı qorusun. Amin. Allahın salamı olsun üzərinizə dostlar. Necəsiniz? Biz Gəncə İmamzadəsindəyik. Gəldik bu əzalı günlərdə, bu təəssüfa günündə Gəncə İmamzadəsini ziyarət elədik. Sözsüz ki, ziyarətdə ilk duamız Ali qürur yerimiz olan, baş tacımız olan şəhidlərimiz üçün oldu ilk duamız. Allah bütün cəmi şəhidlərimizi həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş vətən övlətlərimizin ruhları şad olsun. Uca Rəbbim onları Hazreti İmam Hüseyin əleyhissalamla məşhur eyləsin. Amin. Ziyarətgaha daxil olarkən bir stent mənim gözümdən yan keçmədə 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş vətən övladlarımızdan burada rəsimləri, tabloları var. Nə qədər də ağır olsam bizim belə qəhrəman övladlarımız olub. Bu qəhrəman övladlar şirin canlarından keçərək biz bu torpaqda rahat gəzək, rahat dolanaq, firavan yaşayaq. Onlar öz şirin canlarından keçdilər. Biz onlara borcluyuq. Şəhidlərimiz bizim ali qürur yerimizdə, baş tacımızda. Onlar sayəsində biz bu torpaqda rahat gəzirik. Bütün şəhidlərimizi hörmətlə anırıq. Ruhları şad olsun. Həqiqi mənada vətən öz qəhrəmanları ilə tanınıb. Bu şəhidlər də bizim tariximizin 44 günlük zəfər müharibəmizin, zəfər 2-ci Qarabağ müharibəmizin bir qəhrəmanlarıdır. Allah ruhlarını şad eyləsin. Ailələrinin, valideynlərinin qarşısında baş əyirik. Allah cəmi bütün şəhidlərimizin ruhu şad olsun. Zəfər Allahın, zəfər Azərbaycan ordusunun olsun.
Amin.